QVI ilə səyahətləri özəl edən nədir? Kimisi deyər, bu özün üçün yeni ölkələr və şəhərlər kəşf etmək imkanıdır. Başqaları isə sevdikləri ilə birlikdə keçən, sevinc və şadlıqla dolu günləri, ömür boyu səninlə qalacaq qəlbə əziz xatirələri xatırlayar. Və ya həmişə yeni mənzərələr, dadlar, səslər və qoxular. Adrenalin və nəfəs kəsən macəralar. Və ya ruhən yaxın insanlarla görüşlər və tanışlıqlar. Bütün bu nəhəng və gözəl dünyanın sənə məxsus olması hissi və onun istənilən guşəsində özünü evindəki kimi hiss edə bilərsən. QVI ilə səyahətləri özəl edən məhz budur.